Seyxan müəllim Bu icidlər sayəsində Ey salam salam. Cəhat düşmüşdür bu yüksəlilərə. İnşallah daha dəriləcək. İnşallah məğlub olacaq. Döyüş meydanında düşmənin 100%-dən artıq canlı qüvvəsini məhv edib, döyüş yoldaşlarını düşmənin mühasirəsindən xilas etdi. Söhbət Vətən müharibəsində şəhidli zirvəsinə yüksələn kəşfiyacı Orxan Ceyhunoğlu Namazovdan gedir. Orxan 1994-cü ildə Gəncə şəhərindən adın olur. Sonradan ailəsi ilə birlikdə Göranboy rayonunun Xoylu kəndinə köçüb. Naxçıvan Muxtar Respublikasında yerləşən ən saylı hərbi hissədə kəşfiyyat bölmündə xidmət edib, baş kəşfiyyatçı olub. Burada hərbi sənətinə o qədər bağlılıb ki, xidmətini başa vurduqdan sonra əvvəlcə müddətdən artıq hərbi quluççu kimi, daha sonra isə kəşfətçi gizir kimi işləməyə başlayıb. Sentyabrın 27-də başlayan Vətən müharibəsinin ilk günlərindən döyüşlərdə fəal iştirak edib. Murovdağ Talış, Suqovşan və Ağdara istiqamətində gedən döyüşlərdə fədakarlıq göstərib. Döyüş yoldaşları ilə birgə gözünü qırpmadan düşmənin üzərinə gedib. Oktyobrun 6-sından 7-sinə keçən gecə Suqovşan uğrunda döyüşlərdə qəhrəmancasına şəhid olub. Axırıncı səfər oktyobrun 6-sı 8.10-a keçməmiş Evaz Əngel adlı mənnə danışdı. Və dedi, "Yaxşiyan, mama narahat olma, bax tapdıqca özüm zəng edəcəm." Biz onunla bir uşaq var idi, bu qonşu kənddən Yoğullar kəndindən. O uşağa zəng eləyirdik. Ouşaq da hospitaldaydı, Göyçayda yaralı idi. O bizə dedi ki, əməliyyatdan geri qayıtmır heç uşaqlar. Səndə mə o bu şəhid olubmuş, bunu tapmışdılar. Ayın 8-i taplandan sonra bildik ki, şəhid olub. Onu da torpağa qoldu. Nailana deyir ki, Orxan uşaqlıqdan vətənpərvər idi. Orxanın 4 yaşı olanda o işğal altında olan bütün rayonlarımızın adlarını əzbər bilib. Orxan balaca olanda Xaçbulaqda istirahət eliyirdi. Orda hərbi kas var idi. Bir gün bunu tapdıq. 4 yaşı var idi. O tərəfə, bu tərəfə baxdıq. Bir də baxdıq ki, qapaçı çıxdı. Hərbi hissədə hərbiçilər düzülüb, bu da onlar kimi nizami sıraya düzülüb. Komandir əli ilə işarə elədi ki, narahat olmayın. O raport qutarandan sonra bunu gətirdi. Uşaqlar bizə verdi. 26 illik ömrünün 6 ilini vətənə həsr edən kəşfiyyatçı Orxanın bir arzusu olub. Torpaqlarımızı düşmən taptağından azad etsin. İstəyənə ailə olmaq üçün ailəsinə demədən ön cəfədə işləməyə qərar verib. Həmişə öndə gedərək düşmənə sarsıcı zərbələr endirib. Orxan Tovuz döyüşlərində də iştirak edib. Yaxınları deyir ki, Orxan Kənçəmanatın rəğbətini qazanmışdı. Orxan Namazov vətəni çox sevirdi. Elə vətən yolunda da canından keçdi. Həmişə danışanda deyirdi ki, hər şey yaxşıdır, yaxşıyam, hərbi hissədəyəm. Ön cəfədə olduğumu demirdi həmişə deyirdi ki belə çatdayıq, xərbisədəyik, təlimlərdəyik. Belə döyüşə can atırdı, sanki heç müharibə əmri verilməmişdən döyüşə can atırdı. Ə, ə, əmr versinlər, gedək torpaqlarımızda döyüşə. Torpaqlarımızı alaq və Orxanla fəxr eləyirik ki, belə şəhidlik dürüstünə ucalıbdı. Bu torpaqların alınmasında iştirak iştirak olub biz simtoxmuşuq. Dostu idi. Çox mehriban bir insan idi. Axırıncı dəfə danışanda bəs mən zəng eləmirdim, qardaşın zəng elədim ki, bəs Orxanla danış istandım. Deyirəm, danışıram. Dem, nömrəni verədin, baş nömrələrlə əlaqə saxla, mən onunla danışaram. Zəng elədim dedim, bəs niyə zəng eləmsən? Deydi, qarda telefonunu itirmişəm. Zəng eləyə bilmirəm. Hər şey yaxşıdır. Siz yaxşı olun. Deyirdi hərbiçi olacaq. Axırıncı səfə gecik rütbəsi verdilər Orxana. Çox sevinirdi və hətta getdiyimiz oturduq, yedi, içdik. Xüsusi təyinatlı qüvvələrin kiçik üzvü Orxan Namazov, Ali Başkommandan İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda və Suqovşanın azad olunmasına görə medallarla təltif olunub. Fuad Nazimov oğlu, Mehdi Məmmədov, İqrar Evazov, Apa TV. Xəbəriniz var? Zeynə sağ ol. Namazovdur. Məndə mahə gözəl olub. Bu gözəl. Bu da bizim rəisimiz.